Ay dostum Firdevsi ki deyip de basirancı buradan derin salisi bazılarının nazarı budur ki 6 ilde bu şahname koşulubdu. Sizin nazarınız nədir buyurasınız? Əzəlin bu moriddə neçə nəzər var. Biri ilə 35 ildə qoşulub. Bəziləri nəzəri var ki, həman buyurduğunuz ki, Firdevsi öz deyib, Bəsirənc buradan dərin salisi. Bəzilərinin nəzəri budur ki, bu ilhaqi beytidir. Belə bir zat yoxdur Şahnamədə. Sonradan yəni bunu yaraşdırıblar. Bəzilərinin nəzəri odur 25 ildə bu Şahnamə qoşulub. Amma çoxları deyirlər ki, 6 ildə bu Şahnamə deyilibdir. Mənim nəzərimə əlbəttə bu 6 il daha artıq məntiqi gəlir. Bilirsiniz, mən özümdə bir müddət diqqət eləmişəm, görmüşəm ki, 6 il daha uyğundur. Yəni 49.000 beyt şeiri ki vardı Şahnamədə, mənim nəzərimə 6 ildə ola bilər Firdevsi bunu qoşa. Baxın, mən bir sadə bir hesab verirəm sizə. Əgər hər şair, hər hətta mütəvəssit şair eləyə bilər, gündə 23 beyt məsnəvi deyə bilər. 23 beyt, yəni elə bir çətin bir zat deyil. 23 beyt əgər hər gün biz şeir desək, 10 gündə olar 230 beyt. Hududə bir ayda olar 690 beyt. İldə olar hududə 8000 beyt. 6 ildə həman bu 49.000 neçə yüz beyt mənim nəzərimə deyilər. Bu mənim öz hesabımdır, öz bəravurdumdur da. Mən bu məntiqidən yola çıxıram. Eləyə bildik bunu ayrı bir sənədlərlə, ayrı bir yollarla da ispat eləyək. Baxın, Lütfəli xan Səba o da Əzəli Hikmətsə Fətəli Şahı Qacara Şahnamə deyibdir. Onun cəngilərindən bir şahnamə yaradıbdır. Hududu 70.000 beytidir. Və özü iqrar edib sərahətlə ki, 70.000 beyti 6 ilin ərzində deyib və qutarıbdır. Hala indi bu misalı mən buranda şayət bəziləri deyərək ki, yox. Məsələn, onun şeirləri əşa səviyyə olduğuna görə ola bilər, məsələn, 70.000 beyti 6 ildə deyək. Mən də onun cavabında demək olar ki, əvəzinə Firdevsi o güclülükdə şair olsa, elə eləyə bilər, həman 23 beyti gündə deyək, çox güclü halda. Ya bir ayrı misallar da vura bildik. Baxın, Sahibi Təbrizi da güc baxımından, şeiriyyət baxımından onun şeirləri əgər Firdevsdən da bir başboyun yuxarı olmasa, məncə ən azı o güclülükdə ola bilər. Yəni sənaye bədii nəzərindən çox güclü bir şairdir da Sahibi Təbrizi. Sahib Əzəli Hikmətsə 120.000 beyt bunun şeiri var. 120.000 beyt. Hala bəziləri də deyirlər ki, yox, 120.000 beyt deyil, 160.000 beytidir. Yəni, əgər qərar olsa, Əzəli Hikmətsə o hesabla ki, 49.000 beyti adam 30 ildə deyə, 160.000 beyt ki, Sahibi Təbriz deyib şeydən 100 il, 150 il, ya hətta 90 il hududunda ki, ayrı şeirləri də var, Əzəli Hikmət şeirləri var, ayrı şeirləri var. Onda gərək çox böyük bir ömr istəyir. Ya ondan da mən bir ayrı misal Əzəli Hikmətsə vurum. Mövlana Cəlaləddin'dən bizim güclü bir şairimiz yoxdur dünyada. Lütfedirsiniz. Və çoxların nəzəri budur ki, o bizim birinci şairdir şeiriyyət baxımından. Baxın, onun hududu 30.000 qəzəli var.
Mövlana Cəlaləddin Ruminin 30 min qəzəli var. Hər qəzəli də 10 ta 15 tutsaq ki, mən o qədər ki yadımda qalır, bunun 50 beyt qəzəli də var. Hala əgər iştiba eləməsəm, şayad 80 beytə yaxın da qəzəl deyib ki, qəzəlin tərifində deyiblər 13 nəhayət. Amma biləxərə Mövlananın əslən Mövlana yəni o qalıqda sığmaz ki deyək. Bunu müraat eləyə hətmən, məsələn 13-dən, 15-dən yuxarı deməyək. Hər halda, əgər Mövlananın o 3000 qəzəli 10 beyt hesablasaq, 15 beyt hesablasaq hududən fövqəladə bir zaman axtarır. Şayad 50 il, 60 il çəkə ta bu ayrı şeirləri də var, ərəbi şeirləri də var. 200 dənə hududən bunun Mövlananın ərəbi şeiri var. Ya kullu bunun türkü şeirlərimiz var. Ya ayrı bir kitabları, məsələn, Fi kitabı var. Ya ayrı, əlbəttə düzdür, Fi şeiri deyil ha, amma hər halda müddət aparıb da, biləxərə onu deməkdən. Bu dəlillərə görə məncə biz qəbul eləsək ki, yəni 6 il 49 min beytə məncə kifayət edər. Və bunu mən öz nəzərimə daha məntiqi bilirəm, bunu qəbul eləmək. Məncə bu qədər.